Bismillahir-rahmanir-rahim. Mübarək Şaban ayı İslam aylarının içərisində özünə məxsus bir yeri vardır. İslam aylarının arasında 12 aydan 3 ay Rəcəb, Şaban və Ramazan müqəddəs aylardan hesab olunur. Digər aylarda günlər də müqəddəs vardır, amma bu ay, yəni 3 ay Rəcəb və Şaban və Ramazan birinci gündən sonuncu günə qədər daha müqəddəs aylardan hesab olunur. Rəcab ayından sonra gələn ay Şaban ayıdır. Şaban ayına daxil olduqda mübarək Ramazan ayına Allahın ziyafətində qonaqlığına dəvət olduğumuz orucduq ayına 1 ay qalmış olur. Şaban ayı Allah qatında dəyər və hörmətə və şərəfətə məxsus bir aylardan hesab olunur. Bu ayın şərəfəti haqqında elə bu kifayətdir ki, peyğəmbərimiz Şaban ayını özünün adı adlandırır. Peyğəmbərimiz mübarək Şaban ayına daxil olduqda 1-ci günündə əmr edərdi cemaata nida versinlər. Cəmaatın hamısının Şaban ayının daxil olduğunu bildirsinlər. Peyğəmbərimiz Şaban ayının ayını gördüyüdə göstəriş verərdi ki, bir carsı Mədinə şəhərinin bütün küçələrində belə bir car çəksin. Get küçələrə, car çək, bütün insanları məlumatlandır. Nə deməlisən? Ey cəmaət, bu ay mənim ayımdır. Allah rəhmət eləsin o kəsə ki, mənim ayım üçün mənə kömək edər, yəni oruç tutar. Baxın, bu ayın fəziləti, şərəfəti nə qədərdir ki, peyğəmbər ayrıca bir nəfəri təyin elnir. Bu ay daxil olduqda Mədinə küsələrinə gətsin, çağır çəksin, nida etsin, insanlara Şaban ayının daxil olduğunu bildirsin. Ramazan ayı öz yerində. Ramazan ayında bütün müsəlmanlar hamısı bu ayın daxil olmağı haqqında soruşur marağlanır. Zə istər istəməz əksəriyyət oruç tuturlar. Amma Şaban ayında fürsətini əldən verməməkdən ötürü peyğəmbər insanı küçəyə göndərir, insanların arasına göndərir, deyir: "Car çək və deylən." Amma deylən cümlə daha çox təsirli cümlədir. Peyğəmbərimiz belə buyurur: "Ey cemaat, bu ay mənim ayımdır." Görün diqqətini nə qədəcə cəlb eləyir peyğəmbər. Bu ayı özünə məxsus eləyir. Nə deməyə çıxır peyğəmbər bunla? Sonra buyurur ki: "Kim bu ayda mənə kömək edər, Allah ona rəhmət eləsin." Peyğəmbərin dinindən, da şəriətin ən üstünü, peyğəmbərlərin tacı, Allahın salamı olsun ona və əhlibeytinə, bu ayın oruc tutanına, bu ayda Şaban ayında olan insana peyğəmbər rəhmət deyir. Allah bizi o rəhməti qazananlardan qərar versin. Nə ilə kömək etmək lazımdır peyğəmbərə? Peyğəmbərin bizim köməyimizə ehtiyacı yoxdur amma bu mənəfi dünyamızda mənəvi pillələri qalxmaqda kamillik yolunda bax bu yolda peyğəmbər deyir ki gəlin qoşulun mənə bir-birimizə ələlə verək quran buyuru ki fastabiqul xeyrat yaxşı işlərdə tələsin və bir-birinizlə yarışa girin müsabiqə edin yarış keçirin islamda bir-birindən yarış etmək dünya üçün olmaz amma yaxşı işlərdə yarışmağa xeyir işlərdə tələsməyə quran bizə əmr edir. Peyğəmbər də buyurur: "Mənə bu ayda kömək edin, bu ay mənim ayımdır." O cümlədən Şəaban ayı o qədər fəzilətli aydır ki, bu ayda insanlar boş-boş söv-söhbətlərlə vaxtını keçirməməlidir. Həzrət Əli (r.a.) birinci imamımız, Əmirül-Müminin Əli (r.a.) Şəaban ayının 1-ci günü məscidə daxil olduqda bir dəstə insanları görüb əyləşiblər, qəzov o qədər borasında. İslam dinində əqidə mövzusunda ən ağır bəsci var. İnsan tələindən söhbət gedir. Qəzav və qədərlə bağlı söhbət eləyənlərin əsassız sözlər danışdığını görür. Və imam onların ucadan mübahisə etdiyini müşahidə etdikdə onlara belə buyurur: "Bu söhbətlərdən əl çəkin." Bu gün Cəban ayının 1-ci günüdür. Bu ay ona görə Cəban adlanıb ki, xeyr işlərinin şöbə və şaxələrinin mərkəzidir. Təlim imam həm onlara ayıldır ki, daha bəsdir bu elmi söhbətlər də yox. Bir-birimizlə mübahisə edib çəkilirsiniz, çəkişirsiniz. Bundan əl çəkin və bilin, əl çəkməyinizin əsas səbəbi bu olmalıdır ki, bu gün Şaban ayının 1-ci günüdür. Ayın ən gözəl ayıdır. Bu ayı başa düşün. Sonra imam sözündə bu ayın mənasını izah edir. Şaban kəlməsi şövbə, bölg, bölgü, hissə şaxə mənasında verir. Şaban nəyin hissəsidir? Nəyin şövbələri var bu ayda? Nəyin hissələri var bu ayda? İmam onları belə deyir. Bu ay ona görə Şaban adlanıb ki, xeyr işlərinin şövbələri bu aydadır. Şaxələri bu aydadır. Nədir o xeyriliklər? İmam başdırır bir-bir saymağa. Namaz, oruc, zəkat, yaxşı işlərə əmr etmək, pis iş pis işlərdən çəkindirmək, ata-anaya qoşulara yaxşılıq etmək, ehtiyaclılara ehsan etmək, küsənləri barışdırmaq və bu kimi başqa xeyr işləri ki var, bu ayda onun öz payı var, öz hissəsi var. Bütün aylarda bu işləri görmək bizə bəzən vacib, lazım, bəzən də savabdır. Amma İmam Şaban kəlməsinin mənasını izah etdikdə, bu ayda bu xeyr işlərinin şöbələrinin bölcülərinin xeyr hissələrinin olduğundan xəbər verir və bizləri bu işlərdə tələsməyə, Şaban ayının qadrını bilməyə dəvət eləyir. Və son. Bu ay həmçinin İslam dünyasında tanınmış böyük şəxsiyyətlərin, Əhləbeyt imamlarımızın üçü ilə bağlı bir hadisə əlamətdar günlə bağlıdır. Şaban ayının üçü 3-cü üç, imamımız Carbalah qəhrəmanı, şəhidlər sərvrəi İmam Hüseyn əleyhissəlamın bir tarixi əsasən dünyaya göz açdığı bir gündür. Şaban ayının ondan sonra həmçinin də 4-cü imamımız Carbalada iştirak ediyən İmam Zeynul Abidin Əli ibn Hüseynin bu dünya, bu ayda bir tarixi əsasən Şaban ayının 5-ində dünyaya gəldiyi gündür. Şaban ayının və 3-cü günü isə yenə də Kərbəla qəhrəmanı İmam olmasa da Atası İmam olan, Kərbəlada İmam Hüseynin ələmdarı olan, hamımızın hacətlər qapısı kimi tanıdığı Həzrət Əbülfəz Əbbas əleyhissəlamın Şəban ayının içində bir tarixi əsasən dünyaya gəldiyi gündür. O cümlədən də Əli Əkbər əleyhissəlam Kərbəla qəhrəmanlarından İmam Hüseynin oğlu Şəban ayında dünyaya gəlmishdir. Bəli, bu 4 böyük şəxsiyyət dördü də Kərbəlada iştirak eliyiblər, Şəban ayında dördü də Dünyaya göz açmağı tarixə əsasən bəzi tarixlərdə bu ayda qeyd olunmuşdur. Və o cümlədən sonuncu imamımız hal-hazırda sağ olan, yolun gözlədiyimiz, intizarın çəkdiyimiz bütün bəşəriyyətin xilasçarı İmam Zaman əleyhissalam Şaban ayının 15-də bu dünyaya göz açmışdır. Şaban ayının 15-i çox müqəddəs bir gecədir. Oyaq qalmağa sifariş olunmuşdur və Əhli Beytin Qədir gecəsi Ah, Ya Gedəsi, Qadir gecəsi adlanmışdır və həmin gündə İmam Zaman (əleyhissalam) belə bir müqəddəs gündə dünyaya gəlmişdir. Bəli, Şaban ayı fürsətdir. İnşallah ümidvaram, Allah Taala bizlərə ömür versin, bu ayda ibadat, itaat, yaxşı işlər görməklə, xalqa xidmət etməklə, ibadat etməklə Allah'a bu fürsətləri əldən verməyək.